Və bunlar indi robot düzəldiblər. Mən sizə indi göstərəcəm Rus dövləti, dünyanın ən böyük ərazisinə malik olan, dünyanın ən böyük sərvətlərinə malik olan Rus imperiyası necə bir robot düzəldir. Görün robot necə Dmitri Medvedevə oxşayır. Baxın, elə bir Medvedevdir. Medvedev kimdə gəzəcək? Baxın, bax. Bu Rusun düzəltdiyi robot. Onda da Amerikan musisidir ya, Amerikan filmi. Aha, var. Медведев я. Димон, осторожно, ты много выпил, по-моему. Ну, смотри, она упала. Я ж говорю. Не надо сказать. Aha, robotlar da içi, bunlar. Bunlar robotlar. Ne robotuna bak. Kara perdeniz bir tuz şağı tutulur diye de fakirət demiş sınırsın. Örtüdəki cəmaat görməsin. Bak, bütün dünyadan bu oğlan belə gizlədirlər öz zibillərini. Üstünü örtməklə ancaq. Nə simptomatik bir səhnədir hə bu. Bax, bu təmiz, bax, bunun maşını da belədir, tankı da belədir, bunun bütün həyatı, təhsili, hər şeyi bax, belədir, yalandır. Bunun gücü ancaq yaratdığı o mikroblardır. Yəməndən tutmuş İraqa qədər, Venezuela'dan tutmuş Kubaya qədər, bilmirəm, Angola'dan tutmuş Azərbaycana qədər. Biz ondan can qurtarmalıyıq. Bunun robotunu görürsünüz. Düzdür, bizim robotumdan yaxşıdır. Yazıda da biz də bir robot düzəltməyə çalışırdıq. Biz də neçəsi bu yolla gedirik. Yazıda da o alim ona soruşurdu, necəsən? Robot cavab vermirdi. Sonra yaxınlaşırdı, necəsən? Ondan sonra desən, amma o belə deyirdi ki, o kimsə dayanmışdı. O belə elə bir Ofelyan Sənaninin səsi ilə cavab verdi o robotlar. Bu yolla gedirlər də. Mən deyirəm ki, bunun, bax, bu bizim akademiyadan tutmuş hər yerdə bax, bu var. Bax, bu. Həmən bu sistem. Həmən bu düşüncə. Hə, 50-ci ildə düzəldi bir robota Yaponiyalar. 2025-ci ildir. Kişi, siz neyinirsiniz? Amma onu qoyuram bir tərəfə, o soran söhbətidir. Baxın, bunun robotu da alkaşdır. Çünki onu alkaş düzəldir. Heç nə düzəldə bilmirlər bunlar. Yalandır.